güzel yurduma ilk bahar gelir. En şirin en güzel arzular gelir. Bu güzel yurduma ilk bahar gelir. En şirin en güzel arzular gelir. Tebiyet elinde komşular gelir. Novruz bayramınız mübarek olsun. Tebiyet elinde komşular gelir. Aziz bayramımız mübarek olsun. Mübarek olsun, mübarek olsun. Novruz bayramınız mübarek olsun. Mübarek olsun, mübarek olsun. Aziz bayramımız mübarek olsun. Bayramımız mübarek olsun azizlerimiz. Bildiklerimizi, bilmediklerimizi, gördüklerimizi ve görebilmediklerimizi gören Allah her birimizi hatadan, beladan korusun. Ülkemizi, halkımızı, azizlerimizi, sevdiklerimizi hata beladan hifzelesin. Amin deyirəm. Bəli, bugün de ile bayram abu havasındayıq. Çünkü azizlerimiz yaz fəsli gəlir. Artıq qışdan uzaqlaşırıq. Yaz fəsli təbiətlə vəhdət olduğumuz üçün orqanizmimizdə də bir balaca dəyişiklik baş verir, əhvalımız gözəl olur. Baxmayaraq ki, bəzi insanların səhhətində problem olur, yəni mövsüm depressiyasına düşənlər də olur, amma hər şeyi unuduruq, dünəndə qoyuruq və bugün yüksək əhval ruhiyyə ilə açılan sabahımıza xoş gəldin deyirik. Mübarək olsun günümüz, hər birinizə can sağlığı arz edirəm, evinizdə ruzi bərəkət olsun. Qazanınız hər zaman qaynar olsun, inşallah söylürəm. Bəli, bizim igid oğullarımız var, biz onları heç bir zaman unutmuruq. Təbii ki, bu əziz gündə bizim tonqalarımızı yandıran, atlarımızı yəhərləyən adət-ənənələrimiz artıq bizim azad olunmuş torpaqlarımızda davam edir. Buna görə biz təbii ki, hər zaman igid oğullarımıza borcluyuq, hərbiçilərimizə borcluyuq, hərbi həkimlərimizə borcluyuq. Allah hər birini xətabaladan qorusun, inşallah söyləyirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin, yaxınlarına, doğmalarına isə Allahdan səbir diləyirəm. Bu bayram bambaşqa bir bayramdır, çünki əhvalımız gözəldir. Odur ki, əzizlərimiz, əziz izləyicilərimiz, hər birinizə can sağlığı arz edirəm. Ən əsası can sağlığıdır. Mən həmişə demişəm və deyəcəm də, canımız sağlam olanda hər şeyi gözəl görür. Odur ki, hər birinizə can sağlığı arz edirəm. Evinizə ruzi bərəkət olsun. Həmişə üzünüzdə təbəssüm olsun. İnşallah. Belə arzularımızla, diləklərimizlə sabahımızı başladıq və onu da deyim ki, demək, bu bayram ərəfəsində o qədər xoş sözlər, təbriklər, haralardan, bütün dünyanın hər yerindən SMS-lər almışam. Buna görə təşəkkür edirəm. İzlədiyinizə görə, o gözəl sözlərinizə görə, təbriklərinizə görə mən də sizi təbrik edirəm. Mən də sizə can sağlığı arz edirəm. Həmişə, həmişə könlünüzün gözü ilə bizi izləyin və belə gözəl sözlər yazın. Çünki aparıcıya yalnız və yalnız nə lazımdır? Xoş söz. Motivasiya verir efirdən öncə də və ara sırada siz yazın, mən oxuyacam. Bəli, bugün təbriklərimizi də söyləyə bilərsiniz. Studiyamıza məxsus olan nömrəmiz aktivdir. 648-08-47 nömrəsində xoş sözlər, təbriklər yaza bilərsiniz və biz də o təbriklərinizi, o sözlərinizi, o xoş sözlərinizi efirdə səsləndirəcəyik. WhatsApp nömrəmiz aktivdir. Hə, amma bugün hər zaman olduğu kimi qonaqlı qaralıyıq. Bugünkü qonağımız isə Türkiyədən bizim studiyamız, yəni Türkiyədən gəlib Azərbaycana və dedi ki, sizin proqramınıza iştirak etmək istəyirəm. Çox gözəl bir xanımdır, ilk tanışlığımızdır. Amma inanıram ki, hər şey gözəl olacaq. Şair, Qəzəlxan, filoloq Fatimə Əl-Hüseyn Yıldız bugün studiyamızın qonağıdır. Xoş gəlmişsiniz Fatimə xanım, sabahınız xeyir olsun. Bu gözəl yurduma ilk bahar gəlir, ən şirin, ən gözəl. Arzular gəlir. Mübarək olsun. Gözəl gündə görüşdük. Necəsiz? Bax, bizim studiyamıza ilk dəfə, ümumiyyətlə, bizdə ilk dəfədir, bizim kanalımızdasınız, qonaqsınız və bu bizə də xoş oldu ki, siz bizi ən çox sevdiyim, ümumiyyətlə, heç vaxt olmamışam. Yəqin ki, sizə qoşulub bir gün Türkiyəyə gedəcəm. İnşallah. Heç bir zaman olmamışam. İnşallah. Və Türkiyədən bizi izləmişsiniz, izləyənləri də salamlayıram və deyirsiniz ki, bu sabah proqramda qonaq olmaq istəyirəm. Bu gözəl şeirləriniz haqqında bizə məlumat verəsiniz, qəzəlləriniz haqqınızda. Abba, hava necədir? Şükür Allah, yaxşıdır. Aha. Auranız çox xoşdur, çox doğmadır. Mənim auram, hə, onu hamı deyirik, maşallah. Bura gəlir, aha. Hə. Auranız çox xoşdur, studiyamızda maşallah, çox gəzəldir. Yəni, müsbət enerji ötürə bilirik. Bəli, bahar ömrümüzə, hamımızın ömrümüzə, dünyamıza xeyirli gəlsin, bərəkətli gəlsin. İnşallah. İnşallah. Gözəl
günlərdə görüşək hər zaman. Yəni, i̇nşallah, çox inşallah. Yaxşı, çox gözəl. Əsas odur ki, o yüksək əhval ruhiyyədəsiz, yəni həyəcan yoxdur. Təbii ki, həyəcan olur, o deyir həyəcan həya sözündən götürülüb. Yəni, insanlarda olur həyəcan, amma hər şey gözəldir. Kimlər izləyir sizi buradan? Biz salamlayaq səhər sonra xoş sözlər deyək. Ekran qarşısında olan dostlarımı, qohumlardan qəfil oldu bizim bu görüşümüz əslində. Ona görə bəlkə də çoxunun xəbəri yoxdur. Facebook dostlarıma yazdım, indi Facebook'da yazdım. Yəqin ki, izləyərlər. İzləsinlər, çünki bugün hər şey gözəldir, çox maraqlı olacaq. Diqqətiniz bizim sabahda olsun. Buyurun, əyləşin. Sizə bir qəşək çay da dəmləmişəm səhər-səhər. Əllərinizə sağlıq. Sağ olun, nuş olsun. Siz çay için biz də söhbət edək. Fatimə xanım bir çox layihələrin də deməli rəhbərisiniz, elə mi Fatimə xanım? Bəli. Bir də kitablar müəllifisiniz. Söz dəstgahı layihəsinin rəhbəri. Aha. Türkiyə getmədən öncə söz dəstgahı layihəm var idi. Yəqin ki, burada qalmış olarsam davam etdirərəm. İnşallah. O da poeziya, musiqi vəhdəti idi. Bəli, ədəbiyyata, poeziyaya, incisəntə. Nə gözəl. Bax, mənim çox xoş oldu sizinlə görüşümüz. Həqiqətən də mən çox sevirəm. Ümumiyyətlə, ədəbiyyatı, poeziyanı çox sevirəm. Ədəbiyyata bağlı insanları hər birimiz. Çünki bu da vacibdir. Bilsin necədir? İnsan hansısa bir məhrumiyyətə düçar olanda ya qəmli mahnı axtarır, ya da qəmli şeirləri söyləyən insanlar. Ümumiyyətlə, poeziya axtarır ki, gözəl bir şeir dinləsin. Mən beləyəm, bəlkə başqalarını bilmirəm. Xoşum gəlir ki, kimsə bir şeir söyləsin, mən onu sevə-sevə dinləyim. Bax, mən çox maraqlıdır. Bu ədəbiyyata gəlişiniz necə oldu? Çünki hər bir insanın hansı sənət olur olsun, istər rəssam olsun, istər aparıcı olsun, istər müğənni olsun, bəstəkar olsun. Yəni, hər insanın bir həyat hekayəsi olur ki və onu söylədikcə sanki deyir ki, məni xatırlatdın o günlərə. Bəs Fatimə xanım, necə oldu ki, ədəbiyyata gəldi, gəlişiniz haqqında deyin, ədəbiyyatı sevdiniz? Ümumiyyətlə, poeziyanı sevdiniz, şeir yazdınız, qəzəl yazdınız, bu haqda danışaq. Ümumiyyətlə, xalqımız elə istedadlı xalqdır. Aha. Yəni, bizim millətin 70%-nin qanında musiqi var. Bəli. Doğrudan elə deyə, belə düşünəndə. Həm də gözəldir bizim insanlarımız, düzdür. Düzdür, bəli. Yəni, bunu da qeyd edim ki, eyni zamanda mənim qan bağım olan insanlardan da bəzilərinin, yəni, istedadı var. Məsələn, mənim əmim Cavad Cavadla şair olub. Aha, deməli, genindən gəlir. Genimizdən də ola bilər. Aha, gözəl, gözəl. İlk şeirim, yəni 15 yaşımda ilk şeirim çap olunub Azərbaycan qəzətində. Ayla söhbət. Sonra universitetlərində ara sıra dərc olunmuşam. Bir müddətdən sonra tamamilə fasilə vermişəm. Yenidən... Yenidən gəldik poeziya. Bildiyimiz kimi, təbii ki, Türkiyədə təbii fəlakət baş verdi. Allah bütün o dünyasını dəyişənlərə rəhmət eləsin. Siz də Kahramanmaraşda yaşayırdınız. Və təbii ki, bu hadisələrin şahidi olmuşsunuz. Mən bilirəm ki, çox çətindir. Bəs Fatimə xanım, bu ən çox yaşadığınız yaşantılarınızla dolayı sizə nə motivasiya verdi, yəni şeir yazmağa? Yəni, şeir yazmaq, onu ifadə etmək də biraz çətindir. Yəni, kimsə rəsim çəkir, bəli. Kimsə çox gözəl bir yemək bişirir, düzdür mü? Bəli, bəli. Məndə də belə alınır. Şeir yazanda sanki stimul alırsınız. Bəzi insan var ki, deyir ki, şairlər fənadır. Yəni, bəzi rəssamlar da deyir ki, ən gözəl əsərlərim elə kədərdən doğur. Bəli. Məndə də çoxsu doğrudur, biraz... Gəmli. Pesimist yəni, ruhlu şeirlərdir. Amma yəni, bununla motivasiya olur insan, bəli. Nə gözəl. Əsas odur ki, özünüzə motivasiya verməyi bacarırsınız. Amma mənim üçün maraqlıdır, biz, həm də qəzəlxansız. Azərbaycanda tanıdığınız qəzəlxan qadınlardan söylədim. Tanıdıqlarınız var mı? Təbii ki, vardır. Əlbəttə, aha, çox gözəl qəzəlxanlarımız var. Hə. Məsələn, İndi mən biraz hal-hazırda ola bilər ki, unudaram bəzilərinə. Tanıdıqlarınız var mı? Xatirə Xatun, Xatirə Xatun çox gözəl qəzərxandı. Yəni, xan qızın atavanı yolunu davam elətdirən qəzərxanlarımız vardı təbii ki. Mehriban Məhərəmov var, çox gözəl qəzərxandı. Zemfira Salman var. Yəni, xanımları nəzərdə tuturam. Mahirə var, Mahi, çox gözəl qəzərxandı. Vardır, yəni. Əsas odur ki... Ümumiyyətlə, şeir ruhumuzun məhsuludur. Bəli.
Mənim şeylərim biraz dediğim kimi biraz daha çox pesimist notlarla. Amma bugün çalışacağım ki sabah. Səhər istəmirik də. Seçim için. Seçim daha pozitiv enerji veren şeyler dinləyək. Fatima xanım, bax bir şairə belə bir sual vermək mənim üçün çox xoş olar ki. Məsəl üçün qələmi, şairin qələmi güclü olur yoxsa sözü? Qələmi güclü olur deyəndə ki, Bəxtiyar Vahabzadə dahi şairimizin bir sözü var, deyir ki, əgər yazma əlin, ürəyin boşdursa əlini alma qələm. Belə bir şeiri var. Varaqlar boş qalar. Unutdum o şeiri tamlığıyla. Yəni əlbəttə ki, qələmdən süzülür. Bizim ürəyimiz qələmimizdən süzülür. Söz də Allahın verdiyi bir hikmətdir. Bəli. İndi onu yani beynimizin məhsuludur. Bəli, əlbəttə ki. Çox gözəl, çox gözəl. Əlbəttə ki, mənim üçün də çox xoş oldu. Bugün sizin bir şiirinizi dinləyək. Sonra dinləyək. Bir ifaya keçid alacaq. Buyurun. Tamam. Pozitiv şiir dediniz, değil mi? Bəli, bəli. Səhər-səhər pozitiv şiirlər dinləyək. Motivasiya edəcək bir şiir. Buyurun. Bəyək, sual verdiniz ki, səni motivasiya edən şiir. Aha, hansı şiirdir? Bütün arzularımı sözümdə gizlədəcəm. Duyulanda çin olmur. Gözəl yuxularımı gözümdə gizlədəcəm. Yuyulanda çin olmur. Xoşbəxtliyi tapacağım çayımın şəkərində. Onu axtarmayacağım nağıllar şəhərində. Sevinci gizlədəcəm balıncımın altında. Kədəri keçirdəcəm qılıncımın altından. Bir bəhanə tapacağım biraz sevinmək üçün. Daha ağlamayacağım hər xırda qəmim üçün. Tez-tez gülümsəyəcəm kədərin acığına, atacağım özümü həyatın qucağına. Bir dəfə yıxılanda bir dizim sıyrılacaq. Qəfil gələn xəbərə bir gözüm səyriyəcək. Başım nə qədər dəysə bu dünyanın daşına, dözümü kürk edəcəm ömrün şaxta, qışına. Ölümü addım-addım yaşamağı dadacam. Bilirəm bu döyüşdə elə özüm udacam. Nə gözəl şehir, təşəkkür edirəm. Bir qəzəliniz də var, o çox xoşuma gəldi, istədim onu oxuyum. Şəmsdən küsdü könül, meylini saldı ayə, sandı zülmətdə dualar ucalar mövlayə. Qalmadı səbri qərarı edib axır üsyan, söylədi, eh, niyə gəldim bu qərib dünyaya? Şad olun kim öyünər, üç götürüb beş qoysa, çox ümid arzu yatmışdı. Təməl çox ümid sərmayə. Arzu yatırmışdı təməl sərmayə. Təşəkkür edirəm. Çox gözəl qəzəldir. Birazdan bütün şeirlərinizi oxuyacağıq. Tamam. Səsləndirəcəyik amma bizim musiqili qonağımız da var. Səhər-səhər istəyirəm ki, əzlərimiz musiqili qonağımızı dəvət edim. Onun gözəl ifalarını eşidəcəyik. Çox yaxın dostumuz bayramımızı təbrik etməyə gəlib. Odur ki, əzizlərimiz, əziz izləyicilərimiz, sevimli müğənnimiz Vaqif Şıxəliyev bugün bizimlə olacaq səhər-səhər. Səsini eşidək və o səsin sehrinə düşək. Bəli, buyur. Mələk gözləri ceyran Oldum o qara gözlərə heyran Ey nazlı mələk gözləri ceyran Oldum o qara gözlərə heyran Öldürdü məni həsrəti hicran Ey nazlı mələk gözləri ceyran Oldum o qara gözlərə heyran Ey nazlı mələk gözləri ceyran Oldum o qara gözlərə heyran Eşkim sənə əsir olub bilirsən özün Bir yollarıma nur
yine koyulsun yüzüm. Ben bu ayrılığa gülüm nece dözüm. Ben bu ayrılığa gülüm nece dözüm. Yar bu kalbime men hem de bir şirin sözün. Yar bu kalbime men hem de bir şirin sözün. Ey nazlı melek gözleri ceylan, oldum o kara gözlere heyran. Ey nazlı melek gözleri ceylan, oldum o kara gözlere heyran. Gözleri ceylan, oldum o kara gözlere heyran. Ey nazlı melek gözleri ceylan, oldum o kara gözlere heyran. Öldürdü beni hasreti hicran. Ey nazlı melek gözleri ceylan, oldum o kara gözlere heyran. Ey nazlı melek gözleri ceylan, oldum o kara gözlere heyran. Eşkim sana esir olup bilirsen özüm. Bir yollarına nur çile koyulsun yüzüm. Ben bu ayrılığa gülüm nece dözüm. Ben bu ayrılığa gülüm nece dözüm. Yar bu kalbime men hem de bir şirin sözüm. Yar bu kalbime men hem de bir şirin sözüm. Ey nazlı melek gözleri ceylan, oldum o kara gözlere heyran. Ey nazlı melek gözleri ceylan, oldum o kara gözlere heyran. Sabahınız xeyir olsun. Rama xanım, təşəkkürlər, var olun. Salamlayıram bizi seyredən televiziya tamaşaçılarını. Sabahınız xeyirli, uğurlu, bərəkətli olsun inşallah. Bu gözəl bayram günündə sizin efirə gəldim sevə-sevə. Xalqımızı təbrik edirəm bu gözəl Novruz bayramı münasibəti ilə. Gözəl firavan, xoş günlər arzulayıram. Çox sevdiyim bir bayramdır. Nəyə görə? Çünki təbiətin oyandığı bir aydı. Uşaqlıqdan nə isə həmişə tələsmişəm ki, elə qış aylarındakı tez mart ayı gəlsin, Novruz bayramı gəlsin. Yəni bu adət, ənənələr illərlə, əsrlərlə davam edəcək inşallah. İnşallah. Bir daha təbrik edirəm xalqımızı Novruz bayramı münasibəti. Çox gözəl. Biz də təbrik edirik. Sizə can sağlığı. Təşəkkür edirəm. Ailənizlə, övladlarınızla həmişə şad ömür sürəsiniz. Amin. Və ən əsasən sağlam can. Bəli. Hə?
Həmişə onu vurğulayıram mən də. Sağlamlıq birincidir. Sağlam can birinci növbədə lazımdır. Hər kəsə möhkəm can sağlığı arzulayıram. Bəli, nə gözəl. Bəli, mən də amin deyirəm. İnanıram ki, bu gözəl duaya da evdə bizi izləyənlər amin deyir. Amin, bəli. Amin. Buyurun, siz yerinizi alın, Vaqif. Salamlayıram. Bu gözəl xanımımız da bizim Fatimə xanım yaxşı şeirlər yazır. Hə. Qəzəlxandı. Azərbaycanda var 1-2 3-4 Qəzəlxan var şair xanımlarımız, amma bu xanım da hələ dedi ki, Vaqif bəy idi. Dedim ki, hə, deyir biz Türkiyədə mən həmişə onu izləyirdim. Özü sizin proqramda görürdük. Təsadüfən elə oldu ki, sizlə bir proqram. Əslində qalsa həftənin 4-cü günə danışmışdı. Sonra elə alındı ki, bu günə gəldi. Onlar laf gözəl. Dedi onda mən Vaqiflə şad oldum. İstərdim. Bax bu da təsadüf. Hətta dedi ki, mən şeirlərimi istəyərdim ki, səsləndirim. Vaqif bir arada bir improvizasiyalarla onu oxuyar, yəni bir muğam parçası ilə. Dedim necə oxuyum gələ. Bir musiqi olsun da inşallah. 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 Vaqif, bayramını danışmışkən necə keçirdin bayramı? Əla, gözəl. Maraqlı. Getmişim Zaqatala, Şəki. Bəh-bəh. Gəzdin, gəldin. Bəli, gəzdim, gəldim. İnşallah yenə də gedəcəm. İnşallah. Çünki bu bayram ərəfəsində yəni Bakıda yaşayan insanlar rayonlara gedirlər istirahətə. Əladır hər şey. Yəni arada gedib dağ havası udmaq yaxşıdır. Mütləq, mütləq lazımdır. Mən heç vaxt ümumiyyətlə getmirəm. Dedim bir gün mən də vaxt ayırım, gedim bu dağların bir təmiz havasını olsun. İnşallah, bəlkə, inşallah. Bəlkə hər şey gözəl olar. Amma dağları demişkən, biz necədir? İnsan rayondan gələndə tamam başqa bir hava da olur. Enerjisi artır elə bil. O təmiz havanı odursan axı. Bəli, bəli. Heç olmasa ağzından bir beyin istirahət eləyir. Amma gedib gələk bir 2-3 gün qalasan da gedib qayıtmıyorsan. Gedib qayıdırsansa yol yorğun olursan. Hə, o da düzdür. Heç olmasa gedib 3-4 gün qalasan, onda hər şey yaxşı olur, istirahət də maraqlı olur. Çox gözəl. Mən də hamıya istirahət arzu edirəm. Amma mənim nənəm bir yaxşı sözü vardı. Deyir ki, gilas yetişənə qədər deməli bayramdır. Yəni o bayramı hər gün qeyd edir. Yəni hər gün o bayram havasında oluruq. Çünki yaz fəsli ümumiyyətlə bayramlar ayıdır, mart ayı. Həm də ki bu ayda ümumiyyətlə təbiət oyandığına görə insanın orqanizmində də dəyişikliyi baş verir. Sanki elə bir ki, o deyir, qanqanyan vaxt nəyə görə deyirlər, insanın əhvalı dəyişir. Yəni, o biraz əhvalı olmayanda da sanki kimlərdənsə enerji alır. Yəni, günəş olur da, yəni, ümumiyyətlə, bu yaz aylarında günəşi çox sevirik hamımız. Bəli. Qışdan çıxırsan, qışda dumanlı hava olur, soyuq hava olur. İnsanın bir o qədər də əhval ruhiyyəsi yerində olmur, amma yuxudan durursan, səhər pəncərədən baxırsan ki, günəş çıxıb, əhval ruhiyyə nə qədər də aşağı olsa da yenə də günəşə görə yaxşılığa doğru adımlayırsan. Bəli, yüklə. Amma nədənsə belə düzdür, günəşi sevir, amma günəş görəndə kölgəli axtarır. Bax, o nədən irəli gəlir. Ondan irəli gəlir ki, indi kölgə lazım deyil, çünki hava hələ səhərindir, tam qızmayıb. O, isti aylara aiddir ki, məsəl üçün, iyul-avqust ayları, orada bərk istidir, məcbursan bir kölgəlikdə durasan. Amma indi elə aydır ki, əksinə günün altında qalmaq çox yaxşıdır. Bədən vitaminlər götürür. 100%. Çox sağ ol, çox gözəl fikirlərinə görə. Bizim dəyərli Fatimə xanım da bugün istərdim ki, onun da bir şeirlərini eşidək. Vaxtımız varmı, qurban? Hə, indi isə reklamlarımızın vaxtına keçirik. Reklamlardan sonra gözəl poeziya söykənəcəyik sizli bizli. Hə, əzlərimiz, əziz izləyəcəyimiz, icazənizlə sponsorumuza təşəkkürümüzü bildirək. Bizim proqramımıza Qarabağ günə baxan tumlarının baş sponsorluğu ilə baxırsınız. Odur ki, əzizlərimiz, siz də bu cür dadlı, təamlı tumlar istəyirsinizsə, ekranda WhatsApp nömrəsini görürsünüz. Yəni, müraciət edə bilərsiniz, zəng vura bilərsiniz və istədiyiniz tumlardan əldə edə bilərsiniz. Əslərimiz, onu da deyim ki, 5 ildir tərtərdə fəaliyyət göstərir. 11 çeşidi var. Bu yaxınlarda 3-4 gün ərzində 4 yeni çeşidi ilə də tanış olacaq. Alıb dadacaq. Odur ki, onu da deyim ki, Qarabağ torpağını bərəkətli ilə becərilir. Ən müasir cihazlar vasitəsilə yuyulur, duzlanır, daha sonra təmizlənərək paketlənib Azərbaycanda fəaliyyət göstərən mağaza və marketlərdə alıcıların ixtiyarına verilir. Siz də alıb dada bilərsiniz. Nömrələrini görürsünüz. Ən gözəl dad və tam deməli tumlardan ala bilərsiniz.
Digər təşəkkürüm isə hər zaman sağlamlığımızı düşünən Bioloji Təbabət Klinikasınadır. Əzlərimiz son zamanlar mədə xorasından əziyyət çəkənlərin sayı günbəgün artır. Mədədə polip varsa, helikobakter aşkarlanıbsa, atipik hüceyrə varsa, ümumiyyətlə xoralar varsa nə etmək lazımdır? Mütləq Bioloji Təbabət Klinikasına müraciət edirsiniz və endoskopiya zamanı dəqiq diaqnoz qoyulacaq. Və bunu da deyim ki, əziz tamaşaçılarımız, diagnoz qoyulduqdan sonra mütləq biopsiya olmalısınız. Çünki çox zaman insanlarımız var ki, mədə xorasına əziyyət çəkənlər, yəni uzun müddət yanlış müalicə alır və bu gündə aldığımız məlumata görə xərçəng xəstəliyinin sayı günbəgün artır. Ekranda görürsünüz, laboratoriya, fiziologiya, daha sonra fizioterapiya, urologiya, kardiologiya, bütün şöbələrdə çalışan həkimlərimiz peşəkardırlar, müraciət edə bilərsiniz və biotənzimləyici preparatlar vasitəsilə dəqiq diaqnoz, müalicə və müayinə etmək mümkündür. Efir vasitəsilə bir daha həkimlərimizi salamlayıram. Hər birinizin bayramınız mübarək olsun deyirəm. Sizə can sağlığı arzu edirəm. Yaxşı ki, bizim belə Azərbaycanımızda peşəkar həkimlərimiz var deyərək keçirik reklama. Bax, beləzlərimiz, proqramımız davam edir. Bir daha sabahınız xeyir olsun, gününüz, övqatınız gözəl olsun. SMS-lərimiz çoxdur, xoş sözlər yazmışsınız, təbriklər yazmışsınız. Hamısını səsləndirə bilməsəm də bir neçəsini istəyərdim oxuyam. Sabahınız xeyir olsun. Sizi çox sevirik, Allah sizi daimi qorusun. İnşallah gözəl qonaqlarınız var, Vaqifi salamlayıram, sizin daimi tamaşaçınız. Ələk salam. Biləsuvar rayonunun Amankənd kəndindəndir, Hüseyindir. Çox sağ olun, Hüseyin qardaş, sağ olun, xoş sözlərinizə görə. Türkiyənin Meysin şəhərindən qardaşım Namik yazıb salamlayır, bayramımızı təbrik edir. Mən də səni təbrik edirəm, can sağlıq arz edirəm, Maralı və Nicatı salamlayıram. Allah sizi qorusun xətadan, bəladan, inşallah söyləyirəm, əziz qardaşım. Digər tamaşaçımız yazıb, Özbəkistandan yazır, Oktay bəy salamlayır bizi, biz də sizi salamlayırıq, çox sağ olun. Qonaqlarımıza xoş sözlər və Azərbaycanımızı, hər birimizi salamlayıb təbrik edir. Təşəkkür edirəm xoş sözlərinizə görə və SMS oxumuşam, zəng vurmayın, çox xahiş edirəm, çünki SMS-ləri yalnız və yalnız SMS-ləri səsləndirəcəm. Bəli, əzlərimiz, Vaqif, bu gözəl xanım. Həm də qəzəl xandı, həm də gözəl şeylər yazır və mən istərdim ki, amma mən deməli sizin şeylərinizi oxudum, oxuduqca orada baxdım ki, cansız obyektlərə də itfahınız var. Məsəl üçün, qələm, tənha otaq, soyuq ev, bax elə bir ki, sanki əşyalarına söhbət edirsiniz şeylərinizdə. Bəli. Mənə maraqlı gəldi, bax bu haqda istərdim, bizə bəlumat verərdiniz. Yəni, fərqli yanaşmalarla biz şeir yazırıq. Bəzi insanlar sırf fenomenlə yazır. Heç deyir ki, mən məsələn, belə bir sevgi olmayıb. Abdurrahim Karakoç var, deyir, sarı saçlarına deli gönlümü bağlamışım, çözülmüyor mühriban. Belə bir şeir var. Deyir, onun nə sarı saçları var idi, nə gözləri yaşıl deyildi, nə də deyir, mən elə bir insan yox idi. Təbii ki, şairlər də fenomenlə yazır, duyğu ilə yazır, yaşanmışları yazır. Məndə isə çoxsu yaşanmışlardır. Çox gözəl, inanıram, çünki səmimi danışır. Amma sizin bir şiiriniz var, kirayəli ziyafət donu. Deyəsən, ən çox sevdiyiniz şeirdir. Hətta mən o şeiri oxudum, o deyir, adamın tükləri tikan-tikan oldu. Yəni, o qədər belə təsirli hər bir insanın başına gələn bir yaşantıdır sanki. İstəyirdim, bax, o şeirin yaranmasaq da məlumat verəsiniz. Çünki dediniz, mənim yaşantılarımdır. Eləmi? Bir də o şeiri səsləndirərdik. Buyurun. Kirayəli, öncə bir tarixçəsini söyləyəm. Bir tədbirə getməliydim, toya daha doğrusu getməliydim. Paltar ala bilmədim, istədim paltar ala bilmədim. Kirayəli bir mağazaya getdim, böyük bir mağazaya, orada yüzlərlə paltar var idi. Bir paltar seçsəm, çox gözəl idi həqiqətən. Təbii ki, ala bilməzdim o an onu. Yəni, qiymət baxımından? Qiymət baxımından, maddi durum baxımından ala bilməzdim o paltarı. Paltar çox gözəl idi və paltarın satıcısı mənə dedi ki, xanım, sizdən bir gün öncə və sizdən bir gün sonra bu paltarın müştərisi var. Xahiş edirəm, paltarı vaxtında gətirib mənə çatdırın. Mən həmin gün toydan gələndən sonra artıq paltarı təhvil verməliydim sabahsı günü. Hazırlaşırdım bunu, yəni hazırlayırdım ki, ya bu ayrılıq, paltarla ayrılıq zamanı mənə gələn duyğular idi ki, həmin o paltarı itaat etdim. Nə hiss elədiniz o an? Şəhərdə İzhar etmişəm, istərsə söyləyim. Hə, çox maraqlıdır, mən istərdim eşidək o şeiri. Bir mankendən yüz bədənə köçən gözəl.
5 saatli xatirəni müvəqqəti biçən gözəl. Daş qaşından, zər zibandan məmnunumsan. Hər vücuddan üzərinə bir yad qoxu çəkən gözəl, hər gecədən gözlərinə bir yad yuxu çəkən gözəl. Taliyinin qismətinə düşən paydan məmnunumsan. Bənəvşə tək boynu bükük, məlul, müşkül, kirayəli qadınlar tək müştəri gözləyən gözəl, kirayəli sevincləri paylamaqdan məmnunumsan. Hər xanımın qarşısında cilvələnib məni apar, məni apar haylamaqdan məmnunumsan. Dilin olsa nə deyərdin? Deyərdin mi yorulmuşam bu şöhrətdən? Bircə sahibim olsaydı ömrümü ona satardım. Hər gecə doğma yuvamda, öz dolabımda yatardım. İş, işrətlər məclisində ucalmaqdan tükənmişəm. Bir dükanın vitrinində qocalmaqdan tükənmişəm. Belə desən, düşünərdim. Elə bilmə zavallısan, ruhun qumaşdandır, amma çox puç ruhdan heyrətlisən. Bir də nə olsun paltarsan, ən azından kirayəli qadınlardan qeyrətlisən. Oo, gözəl, gözəl, çox gözəl şeirdir. Təşəkkür edirəm. Həqiqətən də insana təsir edən bir şeirdir, eləmi Vaqif? Mikrofonla. Əlbəttə maraqlı bir şeir idi. Çox gözəl yazı. Bu, təbii yaranan bir, ürəkdən gələn bir şeir də, yəni çox maraqlı idi. Çox sağ olun. Gözəldir. Doğrudan gözəldir, təşəkkür edirəm. Və istəyirdim ki, bu kitabınız haqqında biraz məlumat verərdiniz. Kitabın adı Növbəti Qrubdur. İnanın, artıq dərc olunduğu ili unutmuşam. Yəni, bir neçə il bundan əvvəl bu kitab dərc olunub. Burada da qəzəllər, uşaq şeirləri, vətənpərvərlik mövzusunda şeirlər var. Növbəti... Bəs, ha, deyim. Növbəti Qrub, indi bu şeiri burada söyləməyəcəm. Bilmirəm, yəni. Növbəti Qrub, mənim bir mahnım da var. İnşallah o da xəyalımda böyük bir əslində kompozisiya yaranacaq bir mahnıdır. Gözəl yəni, alınacaq bir mahnıdır. Həmən o sözləri Növbəti Qrub. Bəstələnmişəm. Özüm bəstələmişəm. Bax, özün bəstələmişsən demişkən, musiqi təhsiliniz var mı? Yox, musiqi təhsilim yoxdur. Vaqif, musiqi təhsili olmayan mahnı bəstələməyi alınır mı? Alına bilər, bəli. Gərək Allah vergisi olsun. Elə bir müğənnilər, aktyorlar, şairlər var ki, heç belə ali təhsili belə yoxdur. Amma oxuyur. Allah tərəfindən çox böyük fitri istedada malik olan insanlar var ki, müəllimsiz, təhsilsiz. Oxuyur. Bəli, elə müğənni də var, şair də var, aktyor da var. Amma təhsil lazımdır, hökmən lazımdır. Amma yenə də qeyd edim ki, tanıdığım adamlar var ki, təhsili yox. Amma Allah Taala veribdir istedadı ona. Yəni, heç təhsildən heç dala da qalmır. Təbii ki, mən iddia etməmişəm heç vaxt, yəni musiqiçiyəm və yaxud da belə heç bir iddiam yoxdur. Sadəcə ki, dedim də, bəyək, Azərbaycan xalqı zaten, bəlkə də hər kəs evində bir bəstəsi var, öz qəlbinin səsi var. Doğrudur, istedadlıdır, bəli. Bəli, bizim xalqımız istedadlıdır. Çox gözəl. Bəs istərdim ki, bax, o yazmış olduğunuz qəzəldən birini səsləndirəsiniz. Bax, elə indi verdiyiniz suala uyğun, məsələn, deyirəm, musiqinin notunu bilmirəm, amma bir də görsün, nəyəsə gəlir. Yazıram. Amma notları bilirsiniz də, bilməsiniz alın. Yox. Hə, notları bilmirsiniz. Yox, ona da bir qəzəl var. Gəlin, Vaqif nə deyəcək də buna? Yenə ruhum durulub, könlümə bir bəstə düşüb. Dolanıb qan kimi hər zərrəmi ahəstə düşüb. Axı, mən bilmirəm hərfini heç musiqinin. Yazaram nitqimə, çün orada çiçəyi dəstə düşüb. Yığaram, toplayaram, incəliyib səsləri mən. Təbimin avazımın pöhrəsi növrəsdə düşüb. Demərəm, mən də varam, bəstəkaram, nəğməkaram. Deməyin, siz də yetim seygahı şirkəsdə düşüb. Tanıyıb qavramadım mən bu cahan fəlsəfəsin. Bu səbəb Fatimə divanə təkin xəstə düşüb. Bu səbəb Fatimə divanə təkin xəstə düşüb. Gözəl, təşəkkür edirəm. Minnətdaram, bu gözəl şeirdən sonra keçək musiqiyə. Hə, Vaqif? Gözəl bir papuri mahnı oxuyacağım, aşıqmaqlarla ibarət. Bu bayram səhər, səhər. Bəli. Hər kəsi rəqsə dəvət edir. Olsun, olsun. Məni bir gələm qaşlının, məni bir gələm qaşlının, nazı yandırdı, yandırdı, nazı yandırdı, yandırdı. Xurmayı saçlının, çiğni xurmayı saçlının, nazı yandırdı, yandırdı, elə yandırdı, yandırdı, nazı yandırdı, yandırdı, elə.
aldım belə sona yoxdu. Naz eyləyib mənə baxdı. Naz eyləyib mənə baxdı. Nazı yandırdı, yandırdı, özü yandırdı, yandırdı. Nazı yandırdı, yandırdı, özü yandırdı, yandırdı. Onun ışığıdır düşür her yere. Onun ışığıdır düşür her yere.
Qazaq Şəmkir gözəldir, Bakı bizim paytaxtımız gözəldir, bizim Azərbaycanımız gözəldir. Bakı bizim paytaxtımız gözəldir, bizim Azərbaycanımız gözəldir. Azərbaycanımız gözəldir. Çox gözəldir. Eşq olsun Azərbaycana. Eşq olsun Azərbaycan. Bütün bölgələri getdim, gəzdim, gəldim. Bəli. İstirahat elədim. Təşəkkür edirəm, minnətdarım. Gözəl ifanıza görə. Çox sağ ol. Hə, həqiqətən də insanın ruhunu təzələyir. Ümumiyyətlə, mənə çox vaxt deyirlər ki, toylara gedəndə, hansı bir hərdən birdən toylara gedəndə, deyirlər ki, elə bir ki, qonaq gəlmişsən, mən oynamaqla ümumiyyətlə aramda yox, nə də bacarığım yox, durum yalandan deyirəm, oynaya bilirəm, yox. Amma səhər proqramda o qədər gözəl mahnılar gəlir, səslənir, mənə qohumlarımız hərdən yazır, bəs toyda deyirsən, oynaya bilmirəm. Səhər proqramda deyirəm ki, biz enerji ötürürük də, yəni insanlar, çünki o qədər insanlar var, xəstəsi də var, dərdlisi də var, qəmli insanlar da bizə baxır. Biz istəyirik ki, çalışırıq ki, biz ayrılan bu vaxt ərzində, yəni tək mən deyiləm, bizim bütün aparıcılarımız, yəni enerji ötürürlər, insanlar baxıb bizə qalsınlar. Teleaparıcı ümumiyyətlə həm rəqsi bacarmalıdır, aktyorluğu, hər bir şey. Yəni, səhnədə bacarmalıdır. Bəli. Çünki əgər oynaya bilmirsənsə, gedib öyrənməlisən aradasın. Düzdür, elə bir mahnı olur ki, biz, mən oxuyuram, yan-yana durmuşuq, rəqs edirsiniz. Mən demirəm, peşəkar səviyyədə onu öyrənmək lazımdır. Heç olmasa, musiqinin ritmini tutmaq lazımdır. Heç olmasa bəli. Onu mən tutmağı bacarıram da, yəqin ki, bilirsiniz. Çox adam oynaya bilmir toylarda. Oynaya bilmirlər, narazıdırlar. Nədən narazıdırlar? Özünün ritmi yoxdur, oynaya bilmir. Musiqidən. Bəli, bəli. Musiqidən narazıdır. Amma fikirləşmir ki, özü oynaya bilmir. Yox, özünün ritmi tutmaz. Bizim reklamlarımızın vaxtıdır. İcazənizlə təşəkkürümü bildirim. Əzizlərimiz, əziz izləyəcəyimiz proqramımıza Qarabağ Günə Baxan Tumlarının baş sponsorluğu ilə baxırsınız. Odur ki, 5 ildir Tərtərdə fəaliyyət göstərən Qarabağ Günə Baxan Tumlarını əldə edə bilərsiniz. Ekrana nömrələrimizi görürsünüz. Ən müasir cihazlar vasitəsilə yuyulur, duzlanır, qurudulur. Daha sonra paketlənərək Azərbaycanda fəaliyyət göstərən mağaza və marketlərdə alıcıların ixtiyarına verilir. Ekrana nömrələri görürsünüz, zəng vura bilərsiniz, sifariş edə bilərsiniz. Və digər təşəkkürüm isə bizim hər zaman sağlamlığımızı düşünən bioloji təbabət klinikasında çalışan bütün həkimlərimizə də efir vasitəsilə salamlayıram. Hər birinizə can sağlığı arzu edirəm. Bələzlərimiz bugün təbiətlə vəhdət olduğumuz üçün orqanizmimizdə çox dəyişikliklər baş verir. Bugün kimi dindirirsən, baş ağrı, halsızlıq, hormonal dəyişiklik, mədə xorasına əziyyət çəkənlər çoxdur. Yəni qida qəbul etməmişdən öncə mədəsi ağrıyanlar müraciət edə bilərsiniz. Ekranda nömrələrimizi görürsünüz. Bu sabah proqramının adına müraciət etsəniz, endirimlə müalicə və müayinə oluna bilərsiniz. Laboratoriya, fizioterapiya, urologiya, kardiologiya, bütün şöbələrdə çalışan həkimlərimiz biotənzimləyici preparatlar vasitəsilə və alınan metodu ilə müalicə və müayinə edirlər. İndi isə əzizlərimiz reklamlara keçirik. Daha sonra burada yığ diqqətiniz bizim sabahda olsun. Proqramımız davam edir. Bir daha sabahınız xeyir olsun, gününüz aydın, işiniz avand olsun. İnşallah söylüyorum və Fatimə xanım, bildiyimiz kimi sizin gözəl şeyləriniz var, hətta mahnılar da bəstələyirsiniz. Amma Kahramanmaraşda yaşadığınız zəlzələ səbəbindən vətənə dönmüşsünüz və hansı duyğular yaşayırsınız bu haqda danışardıq? Təbii ki, belə bir söz var, deyir, gəzməyə qərib ölkə, ölməyə vətən yaxşı. Amma orada artıq mənim vətənim idi, 2 ildir mən Kahramanmaraşdaydım, alışırdım, artıq orada alışırdım. Çox gözəl xatirələrim var o şəhərdən. Kahramanmaraş özü qədim şəhərdir, şairlərin şəhəridir. Yəni, bu bir kütləvi bir faciə oldu. Bu haqda çox istəmirəm sabah felişində danışım. Kütləvi bir faciə oldu, bundan biz də öz payımızı almış olduq. Çox şükür, əlbəttə ki, salamatıq vətənimdəyəm, deyilmi? Hə, şükür. Amma insanlar kütləvi şəkildə, yəni əzab, əziyyət içindədir bu dəqiqə. Elə çadırlarda yaşayan nə qədər insanlar var. Hamısına səbir diləyirəm. Allah səbir versin, Allah qorusun. Rəhmət diləyirəm. Bəli, buyurun, şeirə keçək. Kahramanmaraşa ithaf etdiyim şeiri söyləyim mi? Bəli. Ekməyini yedim, suyundan içdim. Sokağını gezdim, yolundan geçdim. Yuvasız bir kuşdum, koynuna göçdüm. Kol açıp sımsıkı sarıldın Maraş. Şimdi yüreğinden yaralı cansın. Seni bu hallere koyan utansın. Düşsen de sen hali o kahramansın. Sadece savaşta yoruldun Maraş. Gördüğün dehşetti. Korkunç kabustu. Duvarlar can aldı, taşlar kan kustu. Vicdanı yoksunlar sinsice sustu.
perperişan olup kırıldın Maraş. Kıyamet rüzgarı başında döndü. Binlerce yuvanın çırağı söndü. O gece kara kış bahar yendi. Mağdur kaldığından daraldın Maraş. Üşüyen çığlıklar dudakla dondu. Toz kokan bir ecel göğsüne kondu. Yer dizine aldı, bir ninni sundu. Tatlı bir uykuda vuruldun Maraş. Acı hicran oldun ömür yazında. Ney gibi inlersin gönül sızında. Hayallerim ölen ruh enkazımda. Akan gözyaşımla duruldun Maraş. Matem hüznü çökmüş yeliz gözüne. Dünya kirli geldi temiz gözüne. Bir umut sakıldır henüz gözüne. Bir de bakarsın ki kuruldun Maraş. Bir de bakarsın ki kuruldun Maraş. İnşallah, inşallah Allah hamını korusun. SMS'imiz var. Demek Taşkent'ten Oktay Bey salamlayır bizi ve bizi Vagif Bey'e salamladı. Sabahınız hayır olsun, bayramınız mübarek olsun inşallah. Qonaqlarınıza salamımız söyleyin, zəhmət olmasa. Təşəkkür edirəm Oktay Bey, bizim daimi tamaşaçımızdır. Taşkent'ten her zaman xoş sözlər yazılır. Minnətdaram sizə, hər birinizə. Digər tamaşaçımız SMS yazıb Gəncədən salamlayır. Qonaqlarımıza, hər birinizə təşəkkür edirəm. Xoş sözlərinizə görəm. Bir təbrikim də var. Bugün Novruz Vəliyevin 34 yaşı tamam olur. Bax da Novruz bayramında dünyaya gəlib, yəqin ki adı da Novruzdur. Mən 100% buna əminəm. Təbrik edirəm. 34 yaşınız tamam olur. Bu münasibətlə həyat yoldaşı, övladları Tunar, Tuncay və Aygül təbrik edir. Biz də təbrik edirik, Qurban da təbrik edir. Ona can sağlığı, uzun ömür arzu edirəm. Bayramları həmişə düşərli, uğurlu olsun. İnşallah söyləyirəm. Digər SMS-lər çoxdur, Vagif. Görürsən də hamı yazır. Vagif bəy salamlayıram, çox xahiş edirəm, salamı çatdırasınız. Tərtərdən salamlar var, Gəncədən, İmişlidən. Göyçaydan tamaşaçımız yazır Nərgiz xanım. Salamlayıram, sizi çox sevirəm. Çox sağ olun, biz də sizi sevirik. Bayramınız mübarək olsun, ruzili bərəkətli olsun. İnşallah söyləyirəm hər birinizə. Saratovdan Sahibə xanım bizi izləyir. Biz də salamlayırıq Saratovda olan bütün azərbaycanlıları. Ümumiyyətlə bizi izləyən hər kəs salamlayıram. Sahibə xanım deyir, nəvələrimlə oturub sizə baxırıq. Biz də salamlayırıq. Bayramınız mübarək olsun. İnşallah söyləyirəm. Gözəl sözlərinizə görə təşəkkür edirəm. Siz yazın. Birazdan mən hamısını səsləndirəcəm SMS-lərimizi, amma istərdim ki, Vagifdən növbəti bir ifaya keçid alaq. Hə Vagif. Buyur. İçin çölüm, ruhum dolu məhəbbət. Qovuşmuşuq biz sevgiyə nəhayət. Bir bahar çiçəyi olsun səadət. Gönçə olaq, birgə açaq bir sola. Sən mənimsən, mən səninəm bugünəm. İmza attım evliliyə ürəyinə. Sən də qol çək möhkəm tut əlimlə. Dünya evi mənzilimiz yollana, xoşbəxt olana. Bu ömrü bir yastıqda qocalana. Sən mənimsən, mən səninəm bugünəm. İmza attım evliliyə, ürəyinə. Sən də qol çək möhkəm tut əlimlə. Dünya evi mənzilimiz yollana, xoşbəxt olana. Bu ömrü bir yastıqda qocalana.
Qəlblərimiz firavandır bu gecə Pis günümüz keçsin elə beləcə Məndən könlüm inciməsin zərrəcə Bir ocaqda daim mehriban olar Sen benimsen, ben seninem bugünden İmza attım evliliğe, yüreğine Sen de kol çek, möküm tut elimden Dünya evi mənzilimiz yollana, xoşbəxt olana Bu ömrü bir yastıqda qocalana Sən mənimsən, mən səninəm bugünlər İmza attım evliliyə, ürəyinə Sən də qol çək, möküm tut əlimlər Dünya evi mənzilimiz yollana, xoşbəxt olana Bu ömrü bir yastıqda qocalana Qol çək, möküm tut əlimdən Dünya evi mənzilimiz yollana Xoşbəxt olana Bu ömrü bir yastıqda qocalana Təşəkkür edirəm, təşəkkür edirəm. Allah hamını xoşbəxt eləsin. Toylu büsatlı günlərimiz Amin. Olsun. İnşallah gözəl balalar və nəsib olsun. Amin. Cəmi evlatlara qismət olsun. Amin. Amin təşəkkür edirəm. Ümumiyyətlə, mən həmişə deyirəm ki, valideyn nə zaman xoşbəxt olur? Evladlarının xoş günün görəndə, onların tərifləri, onlar haqqında tərifləri işləndə, valideyn deyir ki, məndən xoşbəxti yoxdur. Bəli. Biz o valideynlərdən. Bəli, doğrudan elədir. Allah hamının balasını saxlasın Amin, o cümlədə. Amin, bizimkilər də daxil. Amin. İnşallah. Sizin də Allah gözəl balalarınızı saxlasın. Çox sağ olun. Mən də 20 yaşında qızım, 15 yaşında oğlum var. Maşallah. Allah xoşbəxt eləsin. Amin, bütün balalarım. Maşallah olsun. Allah qorusun. Amin. Amin deyək və SMS-imiz var. Amin. Bir səsləndirim. Demək, sabahınız xeyir olsun. Gününüz uğurlu olsun, gözəl bacım Kurhaman, bayramınız mübarək olsun. Bugün Baldızın oğlu Abdullah'ın ad günüdür. Zəhmət olmasa təbrik edərsiniz. Sizə çox sevirik. Ailəmizin sevimlisi Kurhaman xanım, Balakəndən Ülviyə xanımdır. Qonaqlarınızı salamlayıram. Balakəndən qucaq dolusu Vagifə salamlar və Fatiməyə salamlar. Təşəkkür edirik. Əleyküm salam. Bayramınız mübarək olsun. Bəli, biz də sizin bayramınızın mübarək olsun deyirik və O gözəl təbrikə mən də qoşuluram. Abdullah'ın ad günü təbrik edirəm. Vətənimizə, elimizə, obamıza, dilimizə, dinimizə layiqli evlatlardan olsun inşallah söyləyirəm. Digər ürəyinə qurban olum, canım bacım təşəkkür edirəm, Allah hamını var eləsin. Deyir ki, insan könlünün gözü ilə görəndə hər şeyi gözəl görür də. Odur ki, çalışaq ki, həyatda hər şeyi könlümüzün gözü ilə görür. O deyir, ürəyimiz necədirsə, hər şeyi o cür görürük. Ürəyin gərək təmiz olsun ki, gözəllikləri görəsən. Çirkablığın içindən gözəlliyi seçəsən. Hə, Vaqif, buyur. Bəli. Doğru mu? 100% elədi. Çox gözəl. Vaqif, bax, neçə yədə sənətdəsiniz? Artıq özdə mən sizə həmişə savadlı müğənnilərdən hesab edirəm. Çünki özüm musiqi təhsilim də var. Tək, məsələn, musiqi, məsəl üçün, oxumaq deyil. Məsələn, danışıq qabiliyyəti də olmalıdır. Mən onu çox sevirəm. Onun üçün də çox kitab oxumaq lazımdır. Bədii cümlələr, bəzən danışanda. Məsəl üçün, mən bilirəm ki, hansı kinodan bir dəfə bir
Tele oyunu oynadık. Hansı kinoda, hansı mahnının bəstələndiyi, kim və kim oxuyub, hamısını əzbərdən deyir. Yəni, ümumiyyətlə, müğənninin ali savadı onu olmalıdır. Onu bilməlidir. Biz onlarda imtihan vermişik. Yəni, ümumiyyətlə, Azərbaycan kinosudur, Azərbaycan musiqisi, teatrlara, filmlərə bəstələnən musiqini heç olmasa musiqiçilər, müğənnilər bilməlidir. Bəli. İndi bunu çox adam tamaşaçı bilməyə bilər. İndi tamaşaçı baxır, məsəl üçün, bir filmə baxır. Məsəl Dəli Kür olsun. Bəli, Dəli Kür filminə baxır. Orada Ana Kür. Bəli, onu rəhməti Gülağa Məmmədov oxuyub. Böyük bəstəkarımız Cahangir Cahangirov bəstəsi. İndi bunu tamaşaçı seyr eləyən bilməyə bilər. Amma musiqiçidir, müğənnidir, bunları bilməlidir. Çünki bu bizim işimizdir. Daha bunu biz əgər bilmiriksə, nə oldu axı bu? Daha biz də bilmiriksə, daha biz tamaşaçıdan nə olmaq onda? Doğrudan. Doğrudur. Ona görə hökmən hərə öz işinin peşəkarı olmalıdır, bilməlidir. Bu olanda hər şey gözəl olur, yerində olur. Adicə bir mahnı oxuyursan, onun da bəstəkarını demək müəlliflərini lazımdır. Müəlliflərini demək lazımdır. Mən həmişə demişəm. Bəli. Yəni mənə deyirlər ki, musiqiçi dostlarım deyir, hal aldı sənə. Sən unutmursan, mən həmişə fikir verirəm. Çünki demək lazımdır, elə bir tamaşaçı var ki, məsəl ki, mahnıdan xoşu gəlir, belə nə yaxşı mahnıdır. Görürsən, bunun sözlərini kim yazıb, kim bəstələyib. Onlar belə qalırlar, axtarıb tapa bilmirlər. Məsəl ki, sosial şəbəkələrdə mən bir mahnı bölüşəndə, hökmən musiqi söz onu yazmalıyım. Yazırsınız, bəli, mən baxıram. Yəni, mən... Bu məndə adətdir. Müəllifə hörmət olaraq, yəni. Bir də sizə bir adət var, mən onu çox, əslində qalsa, o xatırlatmağı çox sevirəm. Yəni, insan bir arxivinə baxar, arxivdə o kinolardır, özünü iştirak etdiyi proqramlardır, məsəl üçün, yarışmalardır. Mən həmişə sosial şəbəkədə izləyirəm və çox xoşuma gəlir ki, siz o arxivdən olan görüntülərinizi paylaşırsınız. Mən çox zövq alırım və o zaman nəyi seçirəm, deyirəm, heç dəyişməmsən də, Vaqif, necə edin, elə də qalmışsan, maşallah. Çox sağ olun. Yəni, o arxivdən hər müğənnin öz arxivi olmalıdır hər bir musiqiçinin. Yəni, mən harada oxumuşamsa, hətta 20 il bundan qabaq oxuduğum bir verilişdə mən ona gedib axtarıb tapıram ki, o arxivi götürüm, özümdə qalsın. Çünki onu bir müddətdən sonra bölüşəndə müğənnin özünə də ləzzət eləyir. Onu sevən tamaşaçıların da xoşuna gəlir ki, bu məsəlikün oxuyub 2004-cü ildə, 2003-cü ildə məsəl üçün, bir xatirə gecəsində oxumuşam. Bu tamaşaçıya da maraq olur. İnanın ki, elə ən çox like-da, ən çox komentlərdə o köhnələrə gəlir. Mən də baxıram və mənə də xoş gəlir. Hətta o müsabiqədə iştirak etdiyini deyirəm, ilahi insan heç bir az dəyişir. Yəni, bir balaca dəyişiklik var da, yəni o vaxtdan bu vaxt... Sən maşallah elə axırda mənə məhv eləyəcəksin. Maşallah! Yəni, o baxımdan deyirəm ki, səs. Səs bəzən deyilər, dəyişir. Yox, səs də dəyişir. Ümumiyyətlə, baxın, mən 20 il bundan qabağı oxuyan səsin biraz tembri dəyişilir. Pisliyə doğru dəyişmir, yaxşılığa doğru. Məsəl üçün, 60-70 yaşında gəli müğənni çatanda orada başqa bir səsinin tembri olur. Yəni, o səs elə... Əsas odur ki, səs qocalması və mən bir dəfə araşdırmışdım... Yox, səs qocalmır, səsin o diapazonu yerində... Sadəcə olaraq, biraz səsin o tembrində dəyişlik olur. Belə bir şey olur. Bir dəfə də mən deməli oxumuşdum ki, bir xarici ölkədə müğənni danışırdı ki, səs qocalmamaq üçün xüsusi idmanlar var ki, yəni müğənni özü danışırdı ki, biz daim o idman hərəkətləri edirdik ki, bizim səsimiz elə öz gözəlini, fəravətində qalsın. Səsi toylar batırır. Yəni o gəlib, yaşa dolanda o sənətkarlarımız elə deyilər. Mən görməmişəm, şükür Allaha. Gəlib, o müəyyən yaş var da, 50 yaşına, 60 yaşına gəlib çatanda özlər deyirlər ki, səs xarab olur. Səsi qorumaq lazımdır. Ən çox da yeniyyətməlik dövrünə, keçid dövrünə. Baxıram, indi az yaşlı uşaqlar. 14 yaşında, bəli, mən səsim batıb oxuya bilməmişəm. İnanın ki, 4 il, 3 il əziyyət çəkmişəm. Yəni, ona keçid dövrü deyirlər də. Oxuyursan, damarlar buradan çıxır, boğulursan, yəni səs batır. O aralarda oxumaq lazımdır. Lazım olsa da əgər bir müəllim olmalıdır, onu raspevqalarına yumuşaq oxutdurmalıdır ki, yumuşaq ki, səs telləri güclü düşməsin, əlbəttə. Səs teli saçın bir dənə telindən də incədir. Hətta belə. Hətta belə, doğrudan belədir. Ona görə səsi gələ nazi ilə oynayır. Çox insanlar gedir, səsini toyda dağıdır, sökür. Buna görə
Yəni o tamaşaçı onu bilmirdi. Oho, zila qalq, qışqır. Bunu düşünmür ki, bu sabah gedib bir konsert oxuya bilər, toy oxuya bilər. Sən bunu pul verib məhv elədin ki onda onu. Düzdür. Bax, büyünün sabahı da var axı. Düzdür. Yəni səs elə bir şeydir ki, onu qorumalısan göz bəbəyi kimi. Onu ehtiyatla xərcləməlisən səsi. Səsi dur get biri çıxardır. Məsəl üçün 100 manat versə ona görə məhv eləmə heç vaxt səsimi elə pula görə məhv eləmərəm. Səsi qorumaq. Yəni büyünün sabahı da var axı. Bəli, bəli. Sən o pulu qazandın, amma sabah o səs yoxdur səndə. O qazandığın da xərclənir, çıxır, gedir. Gələ müğənni öz səsini güdməlidir. Toyda öz diapazonuna uyğun tutub oxumalıdır. Hansısa bir tamaşaçıya xoş gəlsin deyə mən zildən qışqırım ki, o əl çalsın və sabah özün məhv olursan axı. Ona görə səs də insanın vücududur, canıdır. Canından, ömründən gedir. Bir də yatıb dincələndən sonra səsin nə qədər rahat belə olduğunu, yumşaldığını hiss edirsən. Düzdür? O məsəl üçün yuxudan durub səhərdir. Yəni mən oxumaq mümkün deyil. Çünki hələ insan duranda yuxudan səs ağırlaşır, özündə olmur birdən-birə. Səsin köklənmək vaxtı axşam radələrinə gəlir, çıxır. Hmm. Gün ortüsü bir danışırsan, söhbət edirsən, yemək yiyirsən, sonra gedib toyda yavaş-yavaş səs açılır, səs köklənir. Düzəlir, köklənir. Bax, deyirlər ki, elmdə təkrar biliyin anasıdır. Təkrar oxumaqla bağlı dedin, yadıma düşdü. Elmdə təkrar biliyin anasıdır. Bəs mahnıda necə? Yəni, təkrar-təkrar oxuduqca bəli, ümumiyyətlə, müğənni öz üzərində işləməlidir. O görsüz toy müğənniləri rahat, sərbəst oxuyurlar. Amma toy başqa şeydir, səhnədə oxumaq başqa şeydir. Əlbəttə. Çox peşəkar toy oxuyanları səhnən oxuyanmırlar. Düzdür. Bacarmırlar. Çünki o başqa-başqadır. Amma toyu da oxumaq, səhnəni də oxumaq artıq o peşəkarlıqdır, o bir vergidir. Onda gerəsən əvvəlcə səhnədə olasan ki, artıq o səhnədə bütün o ağırlığı görəsən. Bir sürü səhnə başqa bir şeydir. Səhnə bir səhnədə oxumaq üçün gərək hansısa bir teatrda, filarmoniyada, mahnı teatrında, muğam teatrında solist olasan. Səhnənin öz çətinliyi var. Toyda cəmaat yeyir, içir səsdən, küydən, akustikadan bilinmir orada nə oxuyur. Çünki insan başı yeməyə qarışıb, söhbətə qarışıb. Amma səhnədə oturmuşuq, nə yemək var, nə söhbət var. Telefonlar da sönür, gözlər, cüt-cüt gözlər müğənniyə dikilir. Orada onun səhifi də üzə çıxır, səsinin işləməməyi də üzə çıxır, oxuya bilməməyi də üzə olur çıxır. Olur mu ki, səhnədə olasa səsin? Orada artıq tamaşaçını allada bilmirsən. Düzdür. Amma yenə də qeyd edeyim ki, musiqini bilən tamaşaçıdan gedir hansı söhbət. Əgər o tamaşaçı musiqini bilmirsə, istəyir o gecə gündüz zallarda otsun, onu müğənni allada biləcək. Necə toylarda allada bilir, bilir, səhnədə də allada. Səhnədə. Amma peşəkar musiqi duyumu olan insanı mümkün deyil allatmaq. Oradan elədi, valla. Yəni bu mənim neçə illər təcrübəmdir, o gördüyüm təcrübədən mən danışıram. Çox gözəl, çox gözəl fikirlər söylədiniz. Əlbəttə ki, mən də sizinlə razıyam, amma mən həmişə deyirəm ki, ən çox hansı çətindir, məncə o maraqlıdır ki, səhnə yoxsa toy? Yo, toy oxumaq yenə deyim ki, asandı. Toyda vəziyyətdən çıxa bilərsən. Əlbəttə səhnədən çıxdı bir də. Yo, səhnəni oxumaq çətindir. Yenə deyim, səhnədə gözlər tikilir. Daha məsuliyyətlidir. Bəli, daha məsuliyyətlidir. Toyda toy elədir ki, toyda belə lord dilinə sən xaltur eləyə bilirsən. Səhnədə sən xaltur eləyənməzsən. Doğrudan elədir. Məsəl üçün solo konsertində gəlmirsən, o momentdə soğuq dəyməməlidir sənə, əsəbləşməməlisən. Səsin yerində olmalıdır. Amma toy var ki, burdan məsəl üçün Gəncəyə, Şəmkirə toya gedirlər müğənnilər. O gedib elə ora çatana qədər artıq o yorulur. Yol yorur. Yol yorur. İndi sənin oldu qaldı oxumağın. Toy yəsi buraları sök, dağıt, partlat. Gərək iki gün qabaqçıdan gedəsən o rayonda, qalasına istirahət eləyəsən, yerdəmi alasan, toya hazır çıxasan. Yoxsa buradan durub 300-400 kilometr yol sürə-sürə gedirsən, əsniyə-əsniyə yolda yata-yata ki, toya gedəm. Sən gedib o toyu oxuya biləsən. Doğrudur, razıyam. Mümkün deyil, oxuya biləsən, yola verəsən orada. Doğrudan belədir, bu faktdır. Ona görə səhnə başqa şeydir, toy başqa, başqa bir şeydir. Çox gözəl. Fatimə xanım, sizin şeylərinizdə mahnı da var, elə bəstələyirsiniz? Dediyim kimi, yəni peşəkarlarla danışmaq lazımdır. Bax, mən üçün maraqda hansı müğənnilərlə işləyirsinizmi, yoxsa?
Yani çalıştığınız müğənni var mı? Fasilə verdiyim üçün var. Bir iki mahnılarımı oxuyan müğənnilər də var indi. Arif Səlimov ana şeirimi bir gözəl, çox gözəl mahnı bəstəlib inşallah. İstedadlı bir şey. Çox gözəl də mahnıdır. Özü ifa etmişdi onu indi. Heyif ki, hal-hazırda mən hazırlıqsız gəlmişəm, yəni onları bilmirəm indi. Gələn dəfə nə vaxtsa səsləndirərik. Var, özümün oxuduğum da bir iki mahnı var. Hətta belə. Ümumiyyətlə, şairlə istedadlı olan insanlar çoxdur. Mənə kitab verirlər, mən qəbul eləyirəm. Mən onlara deyirəm ki, müğənnilərdən qabaq aparın kitabı bəstəkarlara verin. Bəstəkarlara. 100% bəstəkara. Çünki bəstəkar mahnıları çox olur. Baxır, elə bir dənə mövzuya mahnı yaza bilər ki və onun müğənnisini də tapa bilər ki, bunu kim oxuya bilər, kim oxuya bilməz. Çünki müğənni bəstəkar deyil. Doğrudur. Sən o kitabı gətirib verirsən müğənniyə, əla, müğənni tanış ola bilər sənətindən, necə yazılır, nə mövzulara əladır. Amma birinci növbədə bəstəkara təqdim olunmalıdır. Bəli. Şair kitab çıxan kimi bəstəkara təqdim eləməlidir. Bəstəkarda orada, məsəl ki, 100 şeir varsa, oradan 15-20 ən gözəl sözləri musiqi yazar və o müğənnilərin hansı o janrı kimi yaxşı oxuyursa onlara təqdim eləyə bilər. Bəli. Ona görə mənə kim kitab versə, mən ona baxıram, aparıb bəstəkara verirəm onu. Nəyə görə? Ki, qoy o şairin yazdığı yaşasın da, bəlkə orada elə bir mahnı tarixə düşə bilər ki, dillər əzbər ola bilər. Ona görə bəstəkara vermək yaxşıdır. Yəni, məndə durğunluq, yəni, səmimi olar etiraf edində, yəni, bunlar hamısı maliyyə ilə bağlı işlərdir, elə deyilmi? Bəli. Ruhumuzu qoysaq da maliyyə mütləq dəstək olmalıdır. Yəni, mənim həyat yolumda, belə deyim də, enişli, yoxuşlu olduğuna görə mən daha çox bunlara vaxt ayıra bilməmişəm. Amma yenə belə ayırarsın. İnşallah. Maşallah, çox gözəl yazır. Bəlkə bir keçi də lazım. Mən onun poeziya sövkəni. Kahraman Maraş şeirdə gözəl idi. Sonra bir şeir oxuduz. Kiralıq ziyafət. O da gözəl idi. Çox sağ olun. Yəni, çox sərbəst, çox rahat. İnsan, əsas odur ki, rahat başa düşə bilirsən, anlaya bilirsən. Sözlərinin mənasını anlamaq olur. Çox sağ olun, çox təşəkkür edirəm. Uğurlar arzulayıram sizə. Çox sağ olun, çox təşəkkür edirəm. Biz də sizə uğurlar arzu edirəm. Yəni, zamanında müxbir kimi fəaliyyət göstərərkən qazetlərdə çox tanınmış insanlarla görüşlərim olub. Məsələn, Nurəddin Mehdixanlı özü də şeir yazır, bilirsiniz. Dəyərli buradan hər birinə salam deyirəm. Aqil Məlikov incəsənət xadimidir, bilirsiniz, gözəl xanəndədir. Məsələn, kitab təqdimatında Alim Qasımovun qızı Fərqanə xanım da iştirak edirdi. Yəni, bu insanların mənəvi dəstəyini almışam, ona görə itirə bilmərəm. Yəni, deyilir, yaz, sən yaz. Əsas odur. Əsas motivasiyadır. Əsas satira soruşduz məndən. Həm də dediyim kimi, biraz kədərli notlar çox oldu məndə. Bir dənə satira oxuyum. Buyurun. Bizim köklü qanımızda var da, yəni millət olaraq bizdə köklüyü var. Məndə Tərəziyə, bax, o da cansız obyektlərə ithafdan biridir. Tərəziyə ithafən yazmışam, bir kök qadının dilindən. Gizlənir küncü bucaq, indi əlimdən tərəzi. Bilmirəm, neynəmişəm, vardı mənimlə qərəzi. İştahımla bacara bilmirəm, Allah, nə edim? Tərqidə bilsəydim, görməmiş oğlu mərəzi. Süpü yağbal ilə açdığımı gün ortaya görək, bol çığırdım toyuğu üstü yumurta giləzi. Təzgim var deyə dəmli çayı tündə edirəm. Məcburam mən yeməyə indi noğulla çərəzi. Trinajor da edəcəm, makyajımı qoy bitirim. Gözlərim yolda qalıb, gəlməlidir indi məzi. Razı saldım məzini, evliliyi qeyd edirik. Restoran ünvanı da metromuz aslanı fəzi. Sağlığım göz çıxarır, bax çəkə bilmir nə edim. Bir ayaq üstünə çıxsam öləcəkdir tərəzi. Fatimə hər nə görüb yazmağı istəkli olub. Bir də ilhamı deyir ki, ərzun yox əvəzi. Təşəkkür edirəm. Hə, köy xanımlar aydı, nə gözəl. Təşəkkür edirəm. Birazdan söhbətimizə davam edəcək. Əzizlərimiz, əziz izləyəcəyimiz proqramımıza Qarabağ Günə Baxan tumlarının baş sponsorluğu ilə baxırsınız. Odur ki, siz də belə gözəl, dadlı tumlardan istəyirsiniz. Ekranda gördüyünüz nömrəni əlaqə saxlaya bilərsiniz. Yalnız və yalnız tum sifariş edə bilərsiniz. Və istədiyiniz ünvana çatdıracaqlar. 5 ildir fəaliyyət göstərir Tərtərdə. 11 çeşidi var. Tezliyə 4 yeni çeşidi ilə də tanış olacaq, alıb dadacaq. Çox gözəldir, çox ləzzətlidir.
əziz olacaq, buna da inanıram. Və efir vasitəsilə bütün tərtərdə olan, bizi izləyən hər kəsi salamlayıram. Allah ruzinizi bol eləsin, canınızı sağlam eləsin, minnətdarlığımı bildirirəm. Odur ki, siz də bu cür tımlardan alın və dadın, minnətdaram. Digər təşəkkürüm isə əzizlərimin sağlamlığımızı hər zaman düşünən bioloji təbabət klinikasına çalışan həkimlərimizə də. Odur ki, əzizlərimiz, bugün bir çox insanlarımız var ki, diz oynaq ağrısından əziyyət çəkir. Uşaqlarımızda son zaman müşahidə etdiyimiz xəstəliklərdən biri də skalyoz kifozdur. Autizm sindromu uşaqlar varsa və yaxud da ki, yaddaş zəifliyindən əziyyət çəkirsinizsə, ümumiyyətlə, yuxu pozğunluğundan əziyyət çəkirsinizsə, nə edim, necə edim demirsiniz, ekranda gördüyünüz nömrəni əlaqə saxlayın. Bu sabah proqramının adından müraciət edən hər bir izləyicimiz endirimlə müalicə və müayinə olunacaqlar. Onu da qeyd edim ki, ən müasir cihazlar vasitəsilə dəqiq diaqnoz etmək mümkündür. Kardiologiya, urologiya, ginekologiya, fizioterapiya, laboratoriya, yəni bütün burada çalışan həkimlərimiz biotənzimləyici preparatlar vasitəsilə dəqiq müalicə və müayinə edirlər. Odur ki, müraciət edə bilərsiniz. Təşəkkür edirəm. İndi isə nə edirik? Keçirik reklama. Daha sonra buradayıq. Beləliklə, hörmətli tamaşaçılar, proqramımızı yavaş-yavaş yekunlaşdırırıq və əlbəttə ki, bugün bizim üçün xoş oldu. Fatimə xanımın gözəl şeylərini eşitdik və Fatimə xanım, SMS-lərimiz çoxdur. Yəni, xoş sözlər yazıblar, sizi doğmalarınız, əzizləriniz, dostlarınız izləyirlər. Dedilər ki, Fatimə xanım yaxşı ki, buradadır. Onu səhər-səhər proqramımıza dəvət etmişsiniz. Sevinç xanımı salamlayıram, Gülər xanım salamlayır bizi. Minnətdaram, təşəkkür edirəm. SMS-lərimiz çox, hamısını oxuya bilmirəm, amma qısaca təşəkkür edirəm. Hə, Fatimə xanım, digər bizim şeylərimizdən bir keçi dalaq, növbəti bir şeiri eşidək sizdən. Qəzəl olar oxuyun. Olar, qəzəl olsun. Yəni, seçib içindən pozitiv olanlara oxuyun. Bəli, çünki biz pozitivi yaxa. Yarın o gecə sinəsi mehtab kimi idi. Yarın o gecə sinəsi mehtab kimi idi. Baş qoymağa, qəm bölməyə mehrab kimi idi. Bir-bir qoparıb dərdlərimi çarmıxa çəkdi. Hiddətlə alışmış gözü zöhrab kimi idi. Ehsan eləyib qayğını söz verdi üzülmə. Söykənməyə dağ zirvəsi əshab kimi idi. Mən ölməmişəm, sağı səyar qüssəli olma, hər arzu muradın nəməri tab kimi idi. Daddıqca sular Fatimənin duzlu gözündən, hey söylədi, ehya verəcək ab kimi idi. Hey söylədi, ehya verəcək ab kimi idi. Gözəl, təşəkkürlər. Çox gözəl. Fatimə, bugün proqramımızda iki dəfə idiniz, ümumiyyətlə. Bizim doğma kanalımızda hər zaman yaracı insanlara yer verir, xüsusi yer verir. Çox təşəkkür edirəm. Yəni, özümüz tanıyırıq, həm tanıdırıq. Türkiyədən dəvət etdik, siz yazdınız mənə. Mən dedim, nə zaman istəsəz, buyurub gələ bilərsiniz proqramımıza və mən də şad oldum ki, bugün sizinlə həm söhbət olaraq müəyyən fikirlərimiz oldu ki, onu bərabər bölüşdük. Mən də çox təşəkkür edirəm ki, mənim elə o Türkiyədən o vaxt yazdığım SMS-i unutmamışsınız, yəni bura gəldiyim nədir? Mən o qədər SMS-lər yazılar ki, nədənsə sizdə o şeylər, özlə ki, inanın ki, əslə ağlımın ucundan keçməzdi ki, çox üzr istəyirəm sözünüzü kəsdim, ağlımın ucundan keçməzdi ki, özüm gəlib burada öz şeirimi səsləndirəcəm. Sizin bir şeirimi səsləndirməyinizi istəmişdim sizdən. Çox sağ olun, mən də təşəkkür edirəm sizə dəvətiniz üçün, diqqətiniz üçün. Xurama xanım, sizi hamımız sevirik, tamaşaçılar sevirlər. Bugün mənə də çox xoş oldu. Yəni, gözəl musiqilər, mahnılar dinlədim. Çox xoş idi, hər birinizlə gəlir. Xoş təəssüratla bugünü ayrılır, inşallah yenə də mütəmadə olaraq görüşəcəyik. İnşallah. Çox gözəl, təşəkkür edirəm, Vagif, sənə də sağ ol. Sağ olun, mən təşəkkür edirəm, var olun. Hər şey maraqlı oldu bugün. Nə gözəl, bəli. Hə, əzlərimiz, bugün də belə günümüz çox gözəl oldu. Bir daha bayramımızı təbrik edirəm və geyinmə görə Sarina mağazamıza təşəkkür edirəm. Çox gözəl geyimlər, ayaqqabılar, çantalar, nə istəsəniz bu sabah proqramın adına gedirsiniz, istədiyiniz geyimləri əldə edə bilərsiniz. Təşəkkür edirəm və bizi izlədiyinizə görə, diqqətinizə görə, xoş sözlərinizə görə hər birinizə təşəkkür edirəm. Bir daha bayramınız mübarək, evinizdə hər zaman ruzi bərəkət olsun, canınız sağlam olsun, sevdikləriniz hər zaman yanınız da olsun inşallah deyərək bugünlük sizdən ayrılıram. Qismət olsa yenə görüşünüzə gəlib günaydın deyəcəm. Vaqifin ifası ilə həlləlik deyək.
Senin o kara tellerin O telli telli tellerin Gel buraya set ellerin O telli telli tellerin Bağrımı keset ellerin O telli telli tellerin Gel buraya set ellerin O telli telli tellerin Bağrımı keset ellerin Oflasan yaram sağamaz Kaşın cellat gözün almaz Bağrımı keser tellerin Yanakların güldü solmaz Oflasan yaram sağamaz Kaşın cellat gözün almaz Bağrımı keser tellerin Senin o kara tellerin Senin o kara tellerin O telli telli tellerin Gel buraya setellerin O telli telli tellerin Bağrımı keser Batıbdı yasa tellerin Bağban ağlar var ucundan Alma heyvan ucundan El esker teşer ucundan Batıbdı yasa tellerin Senin o kara tellerin Senin o kara tellerin